167 nömrəli tam orta məktəbin düz qarşısında dayanmışıq və sosial şəbəkələrdə belə məlumat yayılıb ki, bu məktəbdə təhsil alan 3 və sinif şagirdləri müəllimsiz qalıblar. Nəticə itibarilə valideynlər direktora yaxınlaşıb müəllimləri tələb etdiyi halda direktor da onlara deyib ki, müəllim sertifikasiya imtahanı vermədiyindən dərsdən, məktəbdən azad olunub. Və gedin kimi istəyirsiniz, şikayət edin. Bax, belə bir iddia və bu iddiaya aydınlıq gətirmək üçün məhz buradayıq. Yollanaq görək direktorun buna cavabı nə olacaq? Bizi elə məktəbin qapısındaca təlim tərbiyə işləri üzrə direktor müavini Elşən Nəcəfov qarşıladı. Bildirdi ki, sentyabrın 15-də 3 və sinifinin şagirdləri məktəbə gəliblər, amma onlara dərs deyəcək müəllim olmayıb. Bununla bağlı Bakı şəhəri üzrə təhsil idarəsinə də məlumat verilib. Hal-hazırda yer sinif boşdur, düzdür. Amma müəllim demişik, biz təhsil idarəsinə müraciət etmişik, onlar da dilək göndərəcək müəllim. Amma məktəb direktoru açıqlama verib ki, göz sertifikasiya imtahanı vermədiyinə görə uzaqlaşdırılıb. Bu iddia nə qədər həqiqət əks eləşdirir? Vallahi mən dəqiq bilmirəm. Çünki bizdə hal-hazırda direktor dəyişib, Qasım müəllim məsələn başqa yerə gedib, bizdə təzə direktorumuz var, Talib müəllim. Bilmirəm. Belə deyim də, sağ olaraq müəllim olmadığına görə yerinə müəllim gələcək. Amma nədənsə Bakı şəhəri üzrə təhsil idarəsi direktor müavininin dediklərini təksib etdi. İdarədən sorğumuza şifahi olaraq cavab verildi ki, 167 nömrəli tam orta məktəbin 3 və sinifinə artıq müəllim təyin olunub. Nə yaxşı, bu lap qız evində toydur, oğlanın isə xəbəri yoxdur məsəlinə döndü. Çünki direktor müavini Bakı şəhəri üzrə təhsil idarəsinə demişik, göndərəcəklər, deyir. Bakı şəhəri üzrə təhsil idarəsi isə artıq müəllimin məktəbdə olduğu iddiasındadır. Dəqiq olan bir şey var. O da təhsil almaq üçün məktəbə ayaq qoyan şagirdlərin müəllimsiz, tədrissiz qalmasıdır. Onlar bilik günündə zəngin səsini eşitsələr də, müəllimlərinin səsi hələ də qapı arxasındakı qeybdədir. Müəllimin dərsinə həsrət qalan uşaqlardan açıqlama almaq istəsək də, məktəbin qapılarını üzümüzə bağladılar. Yəqin sinifdə yox, pedaqoqsuz dəhlizdəcə qalan şagirdləri görməyimizi, lentə almağımızı istəmədilər. Aytən Sakitqızı, Fariz Quliyev, APA TV.